qizamın səbiviye, qizamı xapandına, qizamı bilinə. Az qizahı lazım, əcvam istəyim. Qizamı 13 saliyə. 13 saliyə min əmri 3 salımı çi zidə giriyə. Həmaj mıra qutnə, əmri çi qasa min gülə qafiqı, jmara qutiyə, həmaj gülə qafiqı yazıqə. Qizamı nə tevi 13 saliyə. Gələ qiza və qiza bini təsmimi məkən. Nəyini təsmimi məkən, tuhba dünyaya bilmə bəhəsdi. Gələ qizamı bini. Başqa az dişki ki, əcvara bilmə tənəyə. Tək rəcamın əvə bərə qizamı bini təsmimi məkən. Az qiza qıdı qazım, qizamı 13 saliyə, yoşevi 13 saliyə. Az qiza qıdı qazım. Az qiza qıdı qazım, gələ qizamı bini. Qizamı 13 saliyə, qizamı xapandın, qizamı hər sər nanı, qarını, qizamı dərini, qizamı xapandın, tədil və əv qizamı birinə 12-13 saliyə qizamı xapandın birinə. Az qıdı qazım, qizamı bini təslimi məkən. Bir qızam təslimi məkən az və evə xəsə. Az dəhərqə van isana da dəvəcimə gərə qızam bini təslimi məkən qızam zaruqə az dəvəcimə el van isana dəvəcimə gərə qızam bini təslimi məkən. Rəcamən əvə jiyyət kiliyə gərə qızamın juan bəstin qızam bini təslimi məkən dəvə qədi. رجع من أوى أجود يعني دخازم قيزام مجموعة بس دينا قيزام بين قيزام زاروكيا بين تسميم مكن. بدم اسم مالدان فلات ديار باقر قطيوس. بنم قردشم نوشان فلات 28 قاسم günü saat 2 civarında kaçırılmış. Kayahan köyüne nüfusuna bağlı Hacı Sıdık'ın oğlu tarafından kaçırılmış. Benim kardeşim daha 13 yaşındadır. Kandırılarak onu kaçırmışlar. Tehdit ederek onu korkutarak baskı altında kalarak kardeşim diyor ben kendi rızamla kaçmışım. Ben kardeşimi istiyorum. Daha kardeşim 13 yaşındadır. Daha yemek yapmasını bilmiyor. Biz kardeşimizi istiyoruz. Kardeşim 29 Kasım günü ablama telefon açmış. Ben suç beni kandırmışlar. Ağlayıp diyor ben pişmanım. Ondan sonra kardeşimi kaçıran adamlardan davacıyız, şikayetçiyiz. Onların en ağır ceza almasını istiyoruz. Yetkililerden ben yardım istiyorum. Lütfen yardım edin. O daha 13 yaşında bir çocuktur. Daha yemek yapmasını bilmiyor. Daha ne yapacağını bilmiyor. Evlilik çağında değil. Sizden yardım bekliyorum. Yetkililer sayın vali olsun, kaymakam olsun, sayın savcı olsun, her kimse bize yardım etsinler. Kardeşim daha 13 yaşındadır, çocuktur.